Ödənişli əsaslarla təhsil alan tələbələrə şad xəbər var. 1%-lə təhsil kreditlərinin verilməsinə başlanılacaq. Millət vəkili Əli Məsimov Milli Məclisdə müzakirəyə çıxarılacaq qanun layihəsini şərh edərkən bildirib ki, təhsil kreditləri 20 il müddətinə veriləcək. Tələbələr təhsilini bitirdikdən 2 il sonra kreditin geri ödənişinə başlayacaq. Yüksək nəticə göstərən tələbələrin kreditin ödənişindən azad olunması da gündəmdədir. Belə bir mexanizmin qurulması indi son illərdə məsələn 7000-ə qədər ki, tələbə təhsil haqqını ödəyə bilmədiyinə görə təhsildən kənarlaşdırılıb və belə insanların ki, həyatı qırılır, belə insanlar belə vasitə böyük perspektivləri var idi üzərindən xərc edilir. Bizim həmin qanun qəbul olunsa, təhsil kreditləri haqqında o mexanizm işə düşsə, artıq təhsil haqqını verə bilmədiyinə görə universitetdən çıxarılan tələbələrin sayı ya minimum endiriləcək ya da ümumiyyətlə elə bir tələbələr olmayacaqdır.